Ница Продакшн. Тег Димитър. DJ Yadigar, Tag Demedir. Bu qədər vəfasız olmaz son zəng. Nə olar gül hələt olmaz son zəng. Axı məktəbdə mənim yarım var. Onu məndən belə almaz son zəng. Bizim olarak bunun az saydı için. Sevgiyle dolu günler keçti. Zaman öptü, tefesiller keçti. Bir zaman düşünmezdi ayrılığı. Çok teessüf, həmin iller keçti. Sevgimiz var ne kadar bu məktəbə. Her gün gelip səhər bu məktəbə. Belki de indi bizim gitməyimiz. Getirir güssə kədər bu məktəbə. Bu kadar vəfasız olmaz son zəng. Ne olar dur, hələ çalmaz son. Məktəbdə mənim yarım var, onu məndən belə alma son zəng. Bu qədər vəfasız olmaz son zəng. Nə olar dur, hələ çalmaz son zəng. Axı məktəbdə mənim yarım var, onu məndən belə alma son zəng. DJ Cənab Production. DJ Yadigar təqdim edir. Bir kızla tənəffüsdə görüşərdik. Xəyalımızın ardınca düşərdik. Bir-birini görən zaman sevinərdik. Onunla əl-ələ tutub gəzişərdik. Biz yenə deyib gülüb danışacağıq. Bu hazır talihlə başlayacağıq. Nə olar sevgilim olmana rahat. Buna mən inanıram ki qoşacağıq. Bu qədər vəfasız olmaz son zəng. Nə olar dur, hələ çalmaz son zəng. Axı məktəbdə mənim yarım var. Onu məndən belə almaz son zəng. Bu qədər vəfasız olmaz son zəng. Nə olar dur, hələ çalmaz son zəng. Axı məktəbdə mənim yarım var. Onu məndən belə almaz son zəng. Zat Production. Ekskluziv olarak bu Azsayt için. Hiç kim bu ayrılığa inanmıyor. Son zey vakti çatıp yuvanmıyor. Hey düşündüyse öten on birili. İndi göz yaşlarımız yanmıyor. Gözümün önüne gelir hatireler. O günler inanmırız bir de gelir. Gelir içeride dostlarım benim. Elvida müəllimlər, müəllimələr. Bu qədər vəfasız olmaz son zəng. Nə olar dur, hələ çalmaz son zəng. Axı məktəbdə mənim yarım var. Onu məndən belə almaz son zəng. Bu qədər vəfasız olmaz son zəng. Nə olar dur, hələ çalmaz son zəng. Axı məktəbdə mənim yarım var. Onu məndən belə almaz son zəng. DJ Yadigar təqdim edir. Düşəcəksən ya da məktəb əlvida. Bu vida son vida məktəb əlvida. Hər şey bitti son zəng çalınır. Gedirik əlvida məktəb əlvida. Düşəcəksən ya da məktəb əlvida. Bu vida son vida məktəb əlvida. Hər şey bitti son zəng çalınır. Gedirik əlvida məktəb əlvida. Bu qədər vəfasız olmaz son zəng. Nə olar dur hələ çalmaz son zəng. Yarım var, onu məndən belə alma son zəng. Bu qədər vəfasız olmaz son zəng. Nə olar dur, hələ çalmaz son zəng. Axı məktəbdə mənim yarım var. Onu məndən belə alma son zəng. Bu qədər vəfasız olmaz son zəng. Nə olar dur, hələ çalmaz son zəng. Axı məktəbdə mənim yarım var. Onu məndən belə alma son zəng. Bu
ekskluziv olaraq Cab Production təqdim edir. DJ Yadigar təqdim edir.